Sumqayıt şəhərində fəaliyyət göstərən gənclik marketə gələn müştərilərin öncə əlləri dezinfeksiya olunur, daha sonra hərarətləri yoxlanılır. Tibbi maskasız marketə daxil olan müştərilərə maskalar təqdim olunur. Hər bir səbət dezinfeksiya olunduqdan sonra müştəriyə verilir. Döşəmələrə və divarlara xüsusi yazılar vurulub. Kassalarda müştərilər arasında məsafə isə ən azı 2 metrdir. Polis əməkdaşları tərəfindən də xüsusi nəzarət həyata keçirilir. Bildirək ki, dezinfeksiya işləri gündəlik olaraq aparılır. Burada çalışan kollektiv öz peşəkarlığı ilə birincilər sırasındadır. Öz endirim və kampaniyaları ilə daim müştərilərini sevindirən gənclik marketdə istənilən növ ərzaq tapmaq mümkündür.